Gəncə şəhər Kəpəz rayon polis idarəsinin əməkdaşları soyğunçuluq edən 2 nəfəri saxlayıb. Qadına qarşı zor tətbiq edərək 3200 manat dəyərində boyunbağını ələ keçirənlər qızıl zinət əşyasını Bərdədə satıblar. Puluna isə elə həmin rayondaca narkotik vasitə əldə ediblər. Ağdam sakini 26 yaşlı Əyyub Razimçov və Bərdə sakini 23 yaşlı Surxay Həsənov Gəncə şəhər sakini Elnarə Əhmədovaya qarşı soyğunçuluq etməkdə şübhəli bilinirlər. Həmin şəxslər qadını izləyərək yaşadığı binanın qarşısında zor tətbiq etməklə boyunbağını ələ keçiriblər. Müddət qonşu binada gizlənən soyğunçular daha sonra yaşadıqları rayona getsələr də məsuliyyətdən qaça bilməyiblər. Gəncə şəhər baş polis idarəsi Kəpəz rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 19 fevral 2020-ci il tarixdə Əhmədova Elnarə Xəlil qızına qarşı soyğunçuluq cinayət etmiş şəxslərin 1994-cü il təvəllüdlü Ağdam sakini əvvəllər məhkum olmuş Razimço Əyyub və 1997-ci il təvəllüdlü Bərdə sakini Surxay Həsənov olması müəyyən edilib. Hər iki şəxs saxlanılaraq istintaqa təqdim olunub. Soyğunçuluq yolu ilə əldə edilən boyunbağı tapılaraq maddi sübut kimi tanınıb. Saxlanılan Əyyub Razimçonun sözlərinə görə həmin boyunbağını Bərdə şəhərində cinayət ortağının qohumuna 2300 manata satıblar. Saxlanılan Əyyub Razimço ifadəsində bildirib ki, qadın bloka girəndə məndə dalınca girdim. Girdim, sepi qırıb qaçanda qadın sepin bir qırağından tutdu. Çəkdim əlindən çıxdı. Qaçdım binanın cəmaatı dalımla düşdü. 7-8 nəfər olardılar. Surxay əli ilə işarə etdi, bu tərəfə gəl. Saxlanılan Surxay Həsənov isə ifadəsində bildirib ki, qızılı 2330 manata satdıq, mənə 300 manat öz borcumu verdi. Sonradan yemək yedik, narkotik aldıq, Mingəçevirə gedib gəldik. Hazırda hər iki şəxsin barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb, istintaq aparılır. Gəncə şəhər baş polis idarəsinin, Kəpəz rayon polis idarəsinin, cinayət axtarış şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 19 fevral 2020-ci il tarixdə Əhmədova Elnarə Xəlil qızına qarşı soyğunçuluq cinayəti etmiş şəxslərin 1994-cü il təvəllüdlü Ağdam şəhər sakini əvvəllər məhkum olunmuş Razmico Əyyub və 1997-ci il təvəllüdlü Bərdə şəhər sakini Surxay Həsənov olduqları müəyyən olunmuş, hər iki şəxs saxlanılaraq istintaqa təqdim olunmuşdur. Qadın podyezə girəndə mən girdim dalınca. Girdim elə səpi qırıb qaçanda qadın tutdu səpin bir qırağından, çəkdim əlindən çıxdı. Çıxdı elə qaçdım, binanın cəmaatı küçdü dalımca, 7-8 nəfər. Qaçdım, getdim, Surxay əli ilə işarə elədi ki, keçək bu tərəf, bu binaya. 2330 manat satdıq, mənə 300 manat öz pulum, yəni mənə olan borcum verdi. Borc qıraqdan var idi, mənə başqa yan. O pulu verdi mənə, yəni sonra da yemək yedik, yəni həmin pula. Sonra nə iş almışıq, onu çəkmişik. Sonra Mingəçevirə gedib gəzmişik.